Hörmətli Avto Satış 555 səhifəsinin izləyiciləri, bu gün sizin üçün taksi buraxılışdı. Changan A05 modeli gətirmişik satışa. Hazır lizinqdədir. Sahibi 16 ay 908 manatdan aylıq ödəyib 11 mində ilkin ödəniş verib. Maşını bu gün dəyər dəyməzinə satır. Maşının deməli 20 ay qalıb 908 manatdan. İlkin ödəniş sahibi tərəfindən deyiləcək. Videonun sonunda diqqətlə baxın. Deməli, maşınımızın bu gün maşın 5 kraskadır. Maşının kraska dəyən yeri yoxdur ki? Yox. Xırda-xuruş kosmetik işi var. Qara salondur. Lüku var. Salon səliqəli, yanacaq sərfiyyatı 4,5 5 litrdir şəhər içi. 2032-yə kimi taksi buraxılış kartı var. 3 360 dərəcə kamerası var. Təkərləri yaxşı vəziyyətdədir. Bir-iki kosmetik işi var. İlk ödəniş nə olacaq bizim Changanımıza? Son qiymət 7000-dən gətirmişdi. Bayaqları canlı yayımda göstərmişəm müştərilərimiz üçün. 200 manat canlı yayımda keçdi. Bizim o real müştərilərimiz üçün nə endirim eləyəcəksən? 6600 ilkin ödəniş. 20 ay 908 manatdan. Hazır lizinqdədir. Kasko sığortası da var.